kadr siyasetinde bazı değişiklikler olmalıdır. Azerbaycançılık siyaseti, Azerbaycançılık məfkuru bütün işe kabul olunan amaçdaşların beynində eğer biz Azerbaycançılık məhkumunu, Azerbaycançılık məhəbbətini, Azerbaycan olan məhəbbəti kütləyə, o ser kütlə dillərdir, ümumi kütləyə başa sala bilməsək və həmən bu Azerbaycançılık məhkumunu qəbul edən kütlə Azerbaycan milletine çevrilmese, bizim gördüğümüz bütün işlerin sonunda hiçbir neticesi olmuyor. Çok açılar olsun ki, bugün yine de Azerbaycan'da Ermeni perez, atası Ermeni olan, anası Ermeni olan, ne bileyim, nenesi Ermeni olan insanlar üstünlüğü teşkil ediyor. Hakimiyyətdə daha doğrusu üstünlük təşkil edilir. Ona göre cənab prezidenti əlbəttə mən məsləhət verə bilmərəm. Cənab prezidentin öz məsləhətçiləri var, öz köməkçiləri var. Bu onların, belə deyək, cənab prezidentə məruzə eləmək, belə deyək, məsləhət vermək hüququdur. Mən isə bir vətəndaş kimi, Azərbaycan xalqı için, Azərbaycan dövləti için ürəyi yanan Azərbaycan dövlətinin qurulması uğrunda təkcə öz pulundan deyil, hətta lazım gələsə canından keçməyə hazır olan bir Azərbaycanlı kimi onu demək istərdim ki, əgər yadınızdarsa biz görüşlərimizin birində mən sizə öz nəsil şəcərəni, tarixini göstərdim. Orada 11 nəslə qədər mən yoxlatdırdım və ana nəsil məlum oldu ki, mənim bu 11 nəsil şəcərəmdə heç bir qarışıqlıq yox. Və şəxsən məndə Azərbaycan məhəbbət, bax bu nəsillərdən nəsillərə gəlir. O dünənki, bugünkü deyil. Amma nəsli nəcabəti erməni olan o sözdə Azərbaycanı tərifləyəcək, amma arxada ermənilərə işləyəcək, Ruslara işləyəcək. Ulu öndərim Seyidər Əliyev bu Azərbaycançılıq siyasətini hələ 2000-ci illərin əvvəllərində yaratdı və 2001-ci ildə Azərbaycanların, dünya Azərbaycanların adlı birinci qurultayını çağırdı və həmən birinci qurultaya da iştirak etmək mənə də nəsib oldu və orada Ulu Öndər belə bir söz işlətdi. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Bax, bugün Ulu Öndərin siyasətini davam etdirən cənab prezident İlham Əliyev birinci növbədə buna fikir verməlidir. Əgər o necə də profesional kadrla işə cəlb eləsə, əgər onlar vətənpərvər insanlar deyirlərsə, onların gördüyü iş fırdaqla nəticələndə, korrupsiya nəticələndə dərlam. Məsələn, mən Heydər Əliyev fondu ilə əməkdaşlıq edir 100 gündən kiçik məktəblərdə Azərbaycanın dilini yazılan list, Azərbaycan konstitusiyası, Azərbaycan bayrağı ve Azərbaycanın atributu olan bütün şərtləri mən orada yerləşdirdim. Və orada mənim məqsədim nə idi? Birinci sinifə gələn uşaq Ulu Öndər Heydər Əliyevin kim olduğunu dərk etsin, anlasın və bilsin ki, bu dahi şəxsiyyət Azərbaycan xalqı üçün, Azərbaycan milləti üçün nə idi? Cənab prezident İlham Əliyev nə idi? Heydər Əliyev fondu nə idi? Azərbaycan himni nə deməkdir? Azərbaycan konstitusiyası nə deməkdir? Azərbaycan bayrağı nə deməkdir? Və mən, inanın sən nəzindən, məndə video kadrlar var, sizə təqdim edəyərəm. Mənim
2 yaşında balam, səhər yuxudan duranda əl yüzünü yumamış, nə bilim, heç o yataq paltarını dəyişməmiş. Birinci növbədə magnetofonda və yaxud telefonda qoyurlar Azərbaycan himnini və Azərbaycan himninin sədaları altında əllərini ürəklərin üstünə qoyub Azərbaycan himnini oxuyurlar. Bax, Azərbaycançılıq demək, öz dövlətini, öz xalqını sevmək, millətini sevmək budur.